اللهم صل على محمد وآل محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للمتقين ثم الصلاة والسلام على رسول الله الأمين أعني أبا القاسم محمد. اللهم صل على محمد صلى الله عليه وآله وسلم وعلى أهل بيته الطيبين الطاهرين المعصومين. سيما ناموس الداهر ولي العاصر حجة ابن الحسن عجل الله تعالى فرجه الشريف ولعنة الله على أعدائهم أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي السلام عليكم ورحمة الله پیغمبر و آل في این كمال جمالين آقا السيد سیدمیز مولا مز qəlblərimizin nuraniyyəti İmam-ı Zamanın salamat olması, izlərdən razı və xoşnud olması, düşmənlərinin məhv və zəhurunun təcil olunə səlavət edəyələ. Allahumma salli ala Muhammad va ala ali Muhammad. Bir rivayətə görə bu gecə Həzrəti Zəhra (s.a.)-nın şəhadət gecəsi daxil olur davandım ata al bizləri həzrət Zəhra salamullah əleyhinin şiiələrindən qərar versin inşallah. Xanım Həzrət Zəhra salamullah əleyhinin özünün atası Ərəsulullahın həyat yoldaşı Əmirəlməmininin balalarının Hak və mütəhərriklərinin səlavət ediyinə. Allahumma salli ala Muhammad, alayhi və alamin. Hz. Zəhra salamullah əleyha Allahın bizə bəxş etdiyi lütfüdür. Nə'mətidir? Lavandom otu bizləri o nə'mətin qadrını bilənlərdən qərar versin inşallah. Amin böyük bir varlıqdır. Hətta alemlərin xilqət səbəbkarıdır o xanım. O Seyyidul Arifin vurur ki, mən müşküllərimin həlli üçün ki, o xüsusi müşküllər var, çətin müşküllər var onu həmişə saxlayıram Hzrətə Zəhra'nın şəhadət axşamına. İndi ya bu gecə, ya ikinci rivayet 95 o gecə. Hər halda bunu ki mən o şəhadət gecəsini saxlayıram, müşkillərimin həllini Allahdan istəmək üçün nöhm gecədir. Maksimum istifadə etmək lazımdır bu gecədən. Kim necə, nə qədər halı nə qədər var, bacarır? istifadə eləsən. 2 rəket namazdan tutmuş ən azı. Bir az halın olsa, bir təvəssül oxuyarsan. Gördüm bir az da halım var, bir köməyl oxuyarsan. Gördüm bir az da halım var, aləyəsini oxuyarsan. Gördüm bir az da halım var. Ziyarəti Əmin oxuyarsan. Gördüm bir az da halım var, nədəb oxuyarsan. Gördüm bir az da halım var. İmam Zaman (aleyhissalam)ın namazını qılarsan, o 100, 100 iyake nəbuldun. Gördüm bir az da halım var. Cəfəri təyyar namazı qılarsan, gördüm bir az da halım var. Həzrəti Zəhra (s.a.v.)-nın xüsusi namazı var məfadə üzrənda ayrıca. Onu qılarsan, gördüm bir az da halım var. Zikr eləyərsən. Mən bunları saydım sən hansını istəsən götürərsən. Ona görə saydım ki, yəni bu şeyləri bu gecə eləməy olar. İndi hansına halın oldu oradan başlayarsan. Allah hansını qismət eləsə, bir də halın nə qədər çəksə inşallah istifadə edək, hər kəs istifadə eləsə bu şeylərdən iltiması duvar var. Bizə də yaddan çıxartmazsınız. <laughs> Amma 6-cı dərs İsra surəsi. Buyurur xuda vandə mota al va qazayna ila bəni israil fil kitab. La tufsidun fel arz marratayn va la ta'allun uluvan kabira. Ərzəledik ki, hələ bir neçə ayə bəni israildən danışacağıq. Həman bəni israil ki, bu gün görürsüz onları ya haqqlarında eşidirsiz. Həman bəni israil Əlbəttə bunlar e, bunları peyğəmbərzadə deyirlər. İnşallah qismət olsa ərs edəcəm. Deməli, Xudavənd Nümotual bu ayədə buyurur və qazayna ila bani İsrail. Qazayna, yəni Allah belə istədi. Ya belə əmr etdi. Bu məna budur. Allah buyurur və qazayna, biz belə əmr etdik. Yəni biz belə istədik əla bəni israil bəni israil üçün fil kitab yəni kitabda kitabın adı nə idi? torad. Yəni buyurur Xudavəndəm o təal ta torad kitabında bəni israil üçün biz belə əmr etdik, belə istedik. İstedik belə olsun. Burda fil kitab ki toraddadı. Deməli bu cümlə toradda keçib. Allah bu məsələni Quranda təkrarlayır, xatırladır bizə ki, bu Tauratda belə idi. İndi gedib Tauratda axtarısan bu cümləni tapmazsan. Xuda vəndə mutaal o kitabın ilahi kitab olmasını belə isbat eləyir. Ustadın bir cümləsi var idi, buyurur ki, Ağarəsulullah İslam peyğəmbərindən qabaq bütün peyğəmbərlərin ümmətləri təşəkkür etməlidilər Qurani-Kərimə. Çünki Qurani-Kərimdir ki onların da peyğəmbərlərini, peyğəmbərlərinin abrusunu qoruyub çünki özləri peyğəmbərlər haqqında düzgün danışmırlar. Onlar peyğəmbərləri adi insanlar kimi adi insanların haqqında necə danışılıblar, elə onların da haqqında elə danışıblar. Məsələn, o qədər cəfəngiyatlar var uydurublar peyğəmbərlər haqqında ki, birdən oxusan onu deyirsən ki, Onu ilə mənim arasında nə fərq oldu? Məsələn, məndə filanışı görürəm. Allah mənə deyir ki, bu günahdır. Bəs o niyə eləyib onu? Peyğəmbər niyə eləyib? Məsələn, peyğəmbər gəlib buyurub ki, bunu etmək olmaz, amma onlar peyğəmbərləri çəkləndiriblər. Niyə görə çəkləndirirlər? Çəkləndirirlər ki, özləri o əməlləri ediblər, sonradan Nə kisəsə belə insanlara göstərsələr belə tövbə eləyiblər, guya. Sonradan gəlib elə bir yerdə oturublar ki, deyəndə bu yer sənin yerin deyil, çünki keçmişin var, deyəcəklər, onun da keçmişi var idi. Ona görə peyğəmbərlərin haqqında uydurmalar gəldirlər ki, peyğəmbərləri çirkləndirsinlər. Ürə İslam peyğəmbəri haqqında da eləyiblər onu. Bəzi şeylər oldu. Məsələn deyirlər ki, Ağarəsulullah əyləşmişdi birini ərzəliyimdə. Ağarəsulullah əyləşmişdi əhsabla. Əlbəttə, belə bir şey yoxdur. Amma uydurublar. Hansı ki, Amməyə aid olan kitablardı Ammə. Yəni onlara aid olan kitablardı kitablarımda qeyd ediliblər. Məsələn, adını birini çəkə bilərəm Əskalfi kitabında götürüb bunu. Tir peyğəmbər (əleyhissalam) əyləşmişdi. Əhsab da əyləşmişdi. Peyğəmbər buyurdu: Necə eləyək? Məşvərət edirəm Süh ilə. Cüya peyğəmbər belə deyib: Necə eləyək? Namaz vaxtı insanlar bilsinlər ki, namaz vaxtıdır. Necə eləyək? Dillər bir nəfər dedi ki, bir dəmir düzəldək, dəmirə vuraq. Halbuki xristianlar eləirlər. Bir nəfər dedi ki, məsələn, daşı daşa vuraq. Məsələn. Bir nəfər dedi ki, bir taxta basdıraq, şah istilər də ona fikirdə. Bir taxta basdıraq, günəş ki düz nöqtədə oldu, kölgə itdi. Oradan biləcəyik ki, nə deyir zöhrdür. Bəs bunun sübhü var, bunun axşamı var. O necə olacaq? Ağ rasullar güya buyurdu ki, dağılın gedin fikirləşin. Bu 3 dənə şey dedilər. Dağılın gedin fikirləşin görək nə edəcək. Bir nəfər gəldi, yatdı. Yuxuda gördü ki, güya. Yuxuda gördü ki, bəs məsləhət eləyir ki bu dəmiri dəmirə vuraq, insanları çağıraq. Yuxuda bir nəfər buna deyir ki, belə niyə edirsiniz? Bir nəfər çıxsın dama, azan oxusun. "Cuyya yuxuda bunu buna deyiblər. Cuyya bu yuxunu ikinci də görüb ikinci də görüb həyə eliyib Peyğambərə deməyə, indisə yar açılıb gəliblər. Həyə elib ki, yol mə olmaz belə mən necə deyim. Onu da qulağına guya deyiblər ki, bir nəfər çıxsın, azan desin, cemaət bilsin, namaza gəlsin. Ağ Rasulullah yenə bunları yığdı. Yenə məşvərət edildi. Ney Nə, niyəyək? Həmen adam dedi ki, ya Rasulullah, mən getdim, niyyət elədim, yatdım, yuxuda dedim ki, bu dəmiri dəmirə vuraq, belə olsun. Yəhudilər bir nəfər mənim qulağıma buçuqludu ki, belə niyə edirsiniz? Azan verin. Peyğəmbər burdu ki, hə, bunu qəbul edirəm, bu yaxşı şeydir. Yəni bu nə demə idi? Əvvəlan Qurani-Kərimdə Xuda vəndim otaal Peyğəmbər (əleyhissalam)ın haqqında sadiq yuxu görən kimi gedib. Ki, ağrısılar yuxuda gördü. Və Peyğəmbərin bütün yuxuları nə idi? Sadiq idi. O Məl'unə ağacı. Ki var, şəjərə-i məl'unə, şəjərə-i xəbizə ki aiddir birbaşa Muaviyənin özünə və ailəsinə. Onu yuxuda gördü Əbu Rassulullah ki mənbərini məymunlar dağıdıblar. Acı. Yəni Ağarə Rasulullahın yuxuları var idi, yuxuları sadiq idi. Əgər yuxu görməli la görmək lazım olsaydı, peyğəmbər yuxuda görərdi ki, azan vermək lazımdır. Da buna ehtiyac yoxdur. Niyə görə bular bu cür xərafət hədisləri düzgün hədislərin içinə buraxıblar? Ona görə ki, desinlər ki, bu ikinci məsələn həyalı idi. Dildilər ki, 3 ay demə. 3 aydan sonra dedi ki, mən də yoxuda görmüşdüm, həya elədim. Deyim ki, yəni qoy peyğəmbər desin də, bunu mən həya eləmişəm. Onların belə şeyləri var. Niyə görə belə eləyirlər? Ona görə ki, özləri şirkdən, fəsaddan tövbə edib gəliblər, qüya tövbə ediblərl əlbəttə, gəliblər, özlərindən eynəsindirlər peyğəmbərdən sonra peyğəmbərin yerində gördükləri üçün o işlərin hamısını eləyiblər. Sabahlar mən danışanda ki, sən nə dənəsən, peyğəmbərin səhvi olmaz, xətası olmaz, günahı olmaz, hətta peyğəmbər unutmaz. Peyğəmbərlə də nisyan da yoxdur, yadıza gəlir, bəhs eləmişik. Deməli peyğəmbər günah eləməz heç. Bu maksimumdur. Orta həddə. Xəta etməz xəta etməz. Minimum səhv etməz və unutmaz. Çün nisyan hardan başlayır deyə? Nisyan qəfləti nəyidir? Girişidir. İnsan unutsa qafil olacaq. Qəflət nisyandan sonrakidir. Əgər peyğəmbər unudubsa nə isə, deməli nisyana girib. Nisyana daxil olubsandır, qəflətə daxil olub kafələtə daxil olan insan mütləqdir, həm xəta eləyə bilər, həm günah eləyə bilər. Deməli, peyğəmbəri nə etdilər? Bunlar günahkar. Ona görə çıxartdılar ki, özləri də günahkar olsunlar, olsa da belə, sonra da peyğəmbərdən sonra özlərini o yerə salsınlar. O yerdə üçün özlərini görürlər. Aydın oldu? Mən deyəsəm çox aralandım məsələdən. Qaydaq bəs va qazeyna ila bani israile fil kitab. Kitabda yeni toğratdı. Bani israile biz belə əmr etdik. Belə dedik. Latufsedun na fil ars. Latufsedun nə sözündə 4 dənə əlbəttə sözü var. Buna deyirlər təkit. Grammatikada belə gedir. Lam təəkkid lamıdır. Axırında 2 dənə n hərfi var. Nun. Lətufsidunna. 2 dənə n var. Ayıra-ayıri. 2 də təəkkiddir. Bir də feil özü. Feil özü indiki gələcək zamandır. Yəni davamiyyət var. Deməli oldu 4 dənə. Əlbəttə. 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 Yəni qaçılmazdır. 4 dəfə əlbəttə var qaçılmaz deyək ki, Lətovsedunla filərsiz. Siz yer üzərində fəsad edəcəksiz. Siz fəsadəhli olacaqsınız. Mərrətəyin, özdə 2 dəfə. Yer üzərində siz 2 dəfə fəsad edəcəksiniz. İndi arz edəcəm bu 2 dəfə fəsad nədir? Nə deyirlər? Və la ta'lunnə uluhun kebiram. Çünki siz uluviyyət qəsd etmüsünüz. Uluviyyət Ölviyyət bizdə övləviyyət də deyirlər. Üstünlük. Burada üstünlük ulvən kebira mənası istikbardır. Yaduza gəlsə istikbar bəs biz səhv eləməsəyik, Məricdə də bəhs eləmişik. Məricdə ya təkəbbür bəhsində. Mən bilən orada bəhs eləmişik bunu, istikbarı ki, kibir sözü, kibir təkəbbür sözünün məsdəridir. Əgər bir nəfər təkəbbürdüsə, istəsə olmasın təkəbbür, iman aldı, eləsə nə edə bilər? Çünki o təfəəül babındadır. Əgər gəlsə istifhal babına kibir sözü olsa, istikbar, artıq ordan qaydış yoxdur. Çünki təkəbbür insan təkəbbürlüyü fərdidir. Zərəri özünədir. Qeyrəsinə zərər verməyəcək təkəbbürün dəyəcək də, minimum dəyəcək ən aşağı səviyyədə dəyəcək amma o adam istiqbar deyirlər məsələn Fərilin buna dəstik var məsələn Fərilin dala qayıdışı mümkün deyil niyə çünki istiqbar məsələn 50 il istiqbarlıq eliyibsə 50 ilin içində milyonlarla insanlar əziyyət çəkib onun istiqbarlığından 12 binindən. Və 100 minlərlə insanlar onun 50 ilində ölüblər. Məzlumcasına ölüblər. Qullarlıq rejimi olub. Fironun vaxtında nə qədər fironun əli ilə ölənlər var. Hətta indi bir nəzər olsa da belə, deyirlər bu piramidaları tikəndə ki, böyük daşlardır, sıldırım qayalardı. Həmin o sıldırım qayaları oraq qazmaq üçün bəzən On minlərlə bir daş üçün, on minlərlə qullar ölüb. O ağırlığın altında qalıb. Daş sürüşüb düşüb üstərinə. Taxta parçaları ilə, bəzi şeylər ilə stiblər dartıb oysunlar ora və daşlar, taxtalar sünüb, daşlar düşüb, on minlərlə hər daş üçün bəlkə orada insanlar ölüblər. Hələ bundan əlavə. Maksimum halda nə deyib? Ana rabbukumul a'la fa'buduni. Mən sizin ən uca Rəbbimizə qullara deyirdi ətrafında olanlara Mən sizin ən uca Rəbbinizəm. Fəqirudun mənə ibadət eləyin deyib və yəqin ki, onların içində Firona rəbb deyən olub və onlar ölüblər. İndi Firon istəsə tərbə ilə məyə də qayıdış yeri yoxdur. Niyə? Çün minimum onun qayıdışı üçün minimuma maksimum yox. Ölənlərin hamısını diriltməlidir. Deməli də ki, mən sizi səhv yol aparmışam. Tezədən siz də tövbə eliyin, tezdən ölün. Onları ki eləyə bilməyəcək Firavun, deməli qayıdış mümkün deyil. Çünki əqidəsini, yəni fəsad əqidəsini insanlara təhmil eliyib və insanlar o fəsad əqidə əqidədə olarkən ölüblər və onların dirilməsi mümkün deyil. Deməli feronun qayıtması mümkün deyil. Aydındır? İstekbar belə ki mələk adlandı adət olur. İstekbar artıq adət adə olub onun hə, bəli. Təkcəbürdə gediş-gəliş var. Bəli, hə, yəni təkcəbürdə belədir ki canına hopmaybələ. Amma ətrafında fırlanır, içində fırlanır belə. Məsələn, gün ərzində bir dəfə kimin sağıbağında üstünlük hiss edir hə, özün də onla o yana etmir. Amma Fironda belə deyil. Fironda artıq 24 sağ. Ha, hə, təkəbbürdə deyim, məsələn, 1 saat. Fironda 24 saat. Yəni hər anı kibirdi. Ona görə ona deyirlər istikbar və ərz elədim. Təkəbbürün ki fərdidir, zərəri özünədir. Amma istikbardan minlərlə ilə bəzən milyonlarla insanlara nəy var? Zərəri var və bu gün biz görmürük bəyəm, həmin istikbarları ki onların e, belediyə yer kürrəsəni zəbt etmək üçün ki buların nə gözləri doyur, nə qarınları doyur, nə bilim nə şəhvətləri doyur, nə buların qəzəbləri doyur, nə bilim buların nə vəhmləri doyur, nə hissələri doyur. Bular da heçnə doymur. Heçnə doymur və razıdırlar ki, milyonlarla insanlar, bəzən milyardlarla insanlar ölsündən ölsünlər. Yəni ölsünlər. Təkcə nədir bizim məsələmiz? Həll olsun. Yəni belə insanlar var. Güya görməmişik belə insanlar, görmüşük. Güya eşitməmişik belə insanlar, eşitmişik. Güya indi məsələn sosial şəbəkələrdə eşitmirik belə insanlar haqqında. Eşidirik. Biz bunu bilirik. Elhamdullah ki Allah Taala bizə bildirib velə ta'allumna alawan kebiran. <laughs> Burdur ki bunlar ülüvviyyət e, tələbindidilər. Ona görə onlar nədildilər? Fəsadətlidilər. Allah buyurur ki, biz Tauratda bunu demişdik sizün üçün. Elə gəldiniz, elə elə də oldunuz. Burda bir bəs var, mən girmirəm o bəsə. Bəs kelamı bəsdir. O da bundan ibarətdir ki, Cəbri məzhəblər, yəni əşərilər deyirlər ki, o nə yazıb odur. Allah nə yazıb odur. Yəni biz əşəri məzhəbinə görə robotuq. Onların əleyhinə bir dədə məzhəb nədir? Mətəzilə məzhəbidir. Onlar Allahı tamamilə əzl eləyiblər. Deyiblər ki, Allah yaratdı, çıxdı, getdi, oturdu əşdə. Da, bizimlə heç bir işi yoxdur. Hərnə edirik, biz eləyirik. Allahın bizə təfəallatı yoxdur. Əşəəllər deyir ki, 100% onluqdur. Mətəzilə deyir 100% onluq -10 deyil. İmam Sadiq aləysselam buyurur, nə o deyə bu orta. Yəni biraz cəbr də var, biraz da əzledə. Yəni biraz cəbir də var, mənası budur ki, bəzi şeylər var ki, biz məcburuq. Məsələn, insan dünyaya gəldi, gələn kimi dünyaya bir günlüq uşaqdır. Mən böyümək istəmirəm. Hə, böyümə. Belədir? Zərurət var, məcburiyyət var böyüyəcəksən. Məsələn deyirəm bunu. Bu tərəfdən də nədir? Allah buyurur ki, siz fəali muxtarsınız. Deməli, bu bəstdə əgər daxil olsaq, E, kəlanı bəsdi. Bir az üzdən keçmək istəsək biri lazımdır. Bir az üzdən keçmək. Ki biri lazımdır bizə ki, biz bu bəhsə eləyək ki, bəli, o məsələ bucundur. Deyil, ümumiyyətlə bu ayənin fail muxtarlığından heç bir problemi yoxdur. Heç bir problemi yoxdur və ən sadəsi budur ki, həmişə bunu belə bir misalı demişikdə, məsələn, e, sinifdə müəllim 9 ay. Məsələn 20 dənə tələbə ilə, şagirdlə dərs keçir 9 ay. 9 aydan sonra imtahan götürəcək. Məsələn imtahan sabahdır. 20 dənə tələbə, hansı ki 9 aydır hüzurunda oturublar. Müəllim buyurur ki, sən 5 alarsan. Sən 4 alarsan, alarsan. Sən də 5 alarsan. Sən 3 alarsan. Yəni əvvəlcədən qiymətləri nə deyir, üzlərinə deyir ki, belə olacaq. 9 aydır dəstidir, tanıyır. Sabah oldu, imtahan oldu. Kimə ki 5 demişdi, 5 aldı. Kimə ki 4 demişdi, 4 aldı. Amma müəllim he ona kömək etmədi ki. Onlar özləri yazdılar. Özləri qiymətləri aldılar. Müəllimin ora sadəcə olaraq əvvəlcədən bilməyi budur ki, da mənim qabağımda oturmusunuz 9 aydır mən sizi tanıyıram. Bilirəm ki, sən 5 alacaqsan, sən 4 alacaqsan. Allah da buyurur ki, pir mənimdir. Kəramətinə belədəm. Bilirəm ki, bunlar nə edəcəyə, gələcəklər filan işləri görəcəklər. Allah da elmi əzəlisi ilə əzəli ilmi ilə bu məsələni açıqlayır. Burada da qəribə bir şey yoxdur. Deməli, failin muxtarlığı ilə bunun heç bir ziddiyyəti bu ayənin yoxdur. Sadə bir şeydir əslində. Əlbəttə sadə deyil. Elə düşünmə ki, məsələn bir nəfər əşəəri alim idi, fəili muxtarı qəbul etmir, 100%. Ya bir nəfər mötəzili alim idi, 100% fəili muxtarı qəbul edir. Sən elə fikirləşmə, onlar mincətlərlə kitab oxuyublar, onlar da diz vurublar, onlar da mədrəsə görübələr, onlar da alimlər qabağında əyiləşiblər. İndi gəliblər 50, 60, 70 yaşında bir kitab yazıblar, deyiblər ki, 100% Allahlıqdı, bizlik bir şey yoxdur deyib olublar əşəri cəbri qəbul ediblər. Bu tərəfdən deyiblər ki, 100% bizlikdir, 100% Allahlıq bir şey yoxdur. Hətta ağlı da bunlar nə ediblər? Tətilə göndəriblər. Deyiblər ki, bizlik Allahlıq bir şey yoxdur, hər şey bizlikdir və bunlar da 60 ildir, 70 ildir, bəlkə minillər içində düşünüblər gəlib bunu tapıblar. Sən belə fikirləşmə ki, məhəlləm bunu sadə tapdım, o sadədir. Xeyr. Bu ilahi inayatdır ki, biz bunu başa düşə bilirik. Bəlkə də imamət sadələşdirir. Və ilahi inayat. İlahi nə'mət bizə verilən ki, biz onu başa düşmüşük, həmen imamətdir. Ki Xudavənd-u Mutaal minnət qoydu boynumuza peyğəmbər seçdi içimizdən. Ve başka bir ayede buyurur. Minnet koydum boynumuza. Sizin içinizden sizin için ne inedim? Hidayet edenler, e imme, yani imamlar seçtim. Kur'an-ı Kerim'de buyurur. Ki minnet koydum boynumuza, e imme seçtim sizin için. E imme sözünün cemi imamlar demektir. Hansı ki onlar namaz kılarlar, onlar zekat vererler, onlar ibadet eyleyerler, onlar Allah'a itaat eyleyerler. Və xüsusən səbri buyurur ki, onlar səbrəhlidirlər. Onlar dözüblər. Yəni biz hər nə vermişik götürüblər, hər nə vermişik götürüblər, səbrəhli olublar və biz axırda onları nə etmişik? İmtahanlardan çıxartandan sonra onları imam qərar vermişik. Yahudun əmrina buyurur ki, onlar hidayət elərsiz bi əmrina, bizim əmrlərinizə. Bizə hidayət eləyirlər. Bizə tərəf Elhamdülillah, şükür olsun Allah'a ki biz bu imaməti qəbul etmişik və minnət qoyub Allah bizə bizim boynumuza onları bizə tanıtdırıb. Onlardan biri də kimdir? Bu gecə şahadəti olan Hz. Zəhra salamun alayhi. Halbuki 11 imam anasıdır. 11 imam anasıdır. Və arzulamışdıq ki, Hz. Zəhra salamun alayhi peyğəmbər qızı olduğuna görə bu məqama çatmayım. Hazreti Zehra sallallahu alayha 11 imam anası olduğuna görə bu məqama çatmayıb. Əgər onunla olsaydı, Hazreti Fatime bint Əsd 12 imam anası idi. O bundan üstün olmalı idi. Əmirül Mömininin anası. Əgər imam dünyaya götürməkləndisə, 11 imam anasıdsa o 12 imam anasıdır. Ona üstünlük onunla olmadı. Üstünlük Hazreti Zehra sallallahu alayha'nın məqamındaydı. Onun əməliyləndi. Allahu Taala-məsə inandı. Çox yaxşı inşallah sabah olacaq, Allah qismət eləsə. Deməli, Allah təala-nın mənbəsi indi girirəm. An. Bilmirəm saxlayım, saxlamayım. Bəs bundan əvvəl biz ikinci, üçüncü ayəni oxumuşuq bəni İsrail haqqında. Və buyurdu ki, bəni İsrail kimin övladları idi? Nuh peyğəmbərlə gəmidə olanların övladlarıdır. Başqa bir yerdə buyurdu ki, bunlar kimin övladıdır? Hzrət İbrahimin. Təsəvvür elə, Nuh peyğəmbərdən sonra gəlib İbrahim əleyhissalam. Yəni Hzrət İbrahim kimin övladıdır? Hzrət Nuhun. Hansı ki, onların babaları gəmidə kimlə olmuşdu? Hzrət Nuhla olmuşdu. Ayəsini dedikdə sizə keçən bəslərdən. Sonra Hzrət İbrahimdən 3 övlad, yəni oğlan uşağı dünyaya gəldi, 3. Biri sağ tərəfə, ikisi sol tərəfə. Sağ tərəf Həzrəti İsmail, sol tərəf Həzrəti İshaq və Həzrəti Yaqub. Qurani Kərimdə, Qurani Kərimdə Həzrəti Yaqub və Həzrəti İshaqın nəslindən olanların hamısına Bən-İsrail deyilib. <coughs> və onların fəsadını hətta Tauratda belə Xudavənd ümtal buyurub və Qurani-Kərimdə də onu nəyinir bizə? İsra surəsinin 4-cü ayəsində bizə bəyan eləyir. Amma Həzrət İsmailın nəsilindən olanlardan heç bir məsələ yoxdur. Həzrət İsmaillə. Çünki Həzrət İsmaildan bir dən qol ayrılır. O da bir də peyğəmbər olur, kimdir? Həzrəti Rəsulullah. Ortalıqda olublar övlüyə alar. Sayarık peygəmbərin babalarını ta həzrət İbrahimə qədər. Amma Qurani-Kərimdə belə bir ayə yoxdur ki, İsmailzadələr, yəni həzrət İsmail peyğəmbərin nəslindən gələnlər fəsadı bucır elədilər. Belə elədilər, belə elədilər yoxdur. Yəni təmizdir həzrət İsmailin tərəfi. Amma həzrət İshaq, həzrət Yaqub tərəf biraz qəlis tərəfdir. Xudavənd ümtal vurur ki, bunlar nə edidilər? Bunlar fəsadəhlidilər. Allahın peyğəmbəri. Bunlardan necə peyğəmbər? Bunlardan bəli. İndi qalatlar var da, orada məsəl üçün bayaq e, keçən bəstdə arzələdikdə Allah Taala nəyinir? Sülbü də həmin o ehsanı nəyinir? Saxlayır. Naiməti saxlayır. Allah Taala neyməti bir dəfə necə saxlayır? Bir dəfə belə, məsələn, sənə pul verir. Pul göndərirsən, məsələn, 100 min. Allah sizə qismət eləsin. 100 min göndərirsiniz. Məsələn, o da sizin üçün nəyinir? Qoruyur, saxlayır o pul şəklində. Bir dəfə məsələn həzrəti e, peyğəmbər, yəni həzrəti Uzey peyğəmbər ki, ölür, yanında da həmin heyvan və həmin yeməklər və həzrəti Uzey oyananda 100 ildən sonra bir tərəfi çürümüş, bir tərəfi sağlam görür 100 ildən sonra. Məsələn, bu nemətin qorunmasıdır, saxlanmasıdır. Məsələn, şəhid 10 aydan sonra filan məkandan çıxartdılar yerini dəyişmək üçün başqa məkana. 10 aydan sonra görürsən ki, zərrə qədər də dəyişiklik yoxdur. Necə qəbrə qoymuşdular əlləri ilə. Elə kəfəl özü də salamatdır, parçası da salamatdır. Yəni parça da çürümür. Allah istəsə nəğməti qormaq üçün bir dəfə belə eləyər məsələn. Bu cür-bəcür. Bir də peyğəmbər sülbündə nubuwwət nə imətən qor yar. Yəni Hzrət Nuhunla Hzrət İbrahimin arasında məsələn 1000 il varsa, o 1000 ildə Hzrət İbrahimin adı çəkilir. Ondan qabaq Hzrət Nuhun adı çəkilir. O 1000 ildə kimlər var idi, nə bilikdə bilmirik. Amma gəldi Hzrət Nuhun nəslindən Hzrət İbrahim çıxdı. Hansı ki, Xuda hövəndi mutal Quranın kəlimdə vurur: "Kəna ümmətan vahidə." Tək canı ilə ümmət idi. Tək canı ilə, tək idi bir də nəyidilər ki bunu bilsə yaxşıdır arzulayıram. Deyirlər da Həzrət İbrahim ki o bütləri sındırdı və s. bəhsini eləmişik mərifət bəhsində ki, hansı üzüqoylu addı filan. Dedilər nəyə, nəyə? Dedilər ki, bir odun yandırın İbrahimə ilə ora. Belə bir tarixi nöqtədə belə deyək, Allahvəndə müttəhal nəğmət kimi qoruyub saxlayıb tarixdə. Gəlsin bizə çatсын dəbə. Odunu yandırdılar, böyük bir oduncaq düzəltdilər. 40 gün yandı. Təsəvvür elin bir oduncaq ki 40 gündür yanır. Ona yaxınlaşıb İbrahimi ora atmaq mümkün deyil. Fikirləşdilər nə edəcək? Nə edəcək? Ataq bonu ona dillə mənzənə düzəlddilər. Bir də nə mənzənə düzəlddilər. Ki tarıma çəkəcəklər, sonra birdən buraxacaqlar, uçacaq düşəcək ora. Bir məncənə qəttdilər. Bunları bilirik də, hə? Bax bu yeri bəndə də heç bilmirdim elə. Allah lütf elədi, qabağıma çıxdı. Dedilər, vurun məncənəyə. Açsın məncənə qaçılmadı. Bax bu yeri məsələn mən təzə bilirəm. Allah qismət elədi, çıxdı qabağımıza. Yəni nə biliriki, göyə biz elə bilirik, gələ hər şey bir. İnsan bilsə ki, bilmir heç nəyi. Bildikləri. O bir adama sual verdilər, bir nəfər xanım pərdənin dalından məmbərə dedi ki, filan kəs, filan şey nədi dedi, bilmirəm. Bir də soruşdu başqa bir şeyi, nədi dedi, bilmirəm. Üçüncünü dedi, dedi, bilmirəm. 5-6 dən sual verdi. O alim məmbərdən dedi, bilmirəm. Həmən xanım pərdənin arxasından dedi, bilmirsən, orada niyə oturmursan? deyir, bildiklərimə görə burada oturuz, oturmuşam bildiklərimi bir-birinin üstünə yığıblar oturmuşam burda. Əgər məni bilmədiklərim üstündə 30dursalar başım ərsə değer. İnsan bilə. Deyirlər ki, Şeyx Bəhayı da tam daığımız eşitdikimiz Şeyx Bəhayı də iki da nələri bilir bu adam? Yəni minimum minimum elədigə yetərləz idi. Şeyx Bəhayı minimum. Hansı ki, İmamımız Əli əleyhissəlamın yanında dəfn olunub. Deyirlər Şeyx Bəhayı belə bir cümləsi var və bəndə kəşkülündə gördüm kitabda. Dedi ki, mən bu qədər başım qarışdı qalda qeylə, qalda qeylə. Zərəbə yazır bu qədər başım qarışdı. Axırda bir də ayıldım. Elə bildim ki, da mən hər şeyi bilirəm. Bir də ayıldım ki, bu qədər şey ki, bilirəm, heç nə bilmirəm. Aşağı düşdüm ki, heç nə bilmirəm. İnsan belə. Nəsə məncənə qaçılmadı. Gəldilər bu Nəmrudgilin yanına ki, nəyniyik? Bu məncənə qaçılmaz o men cənəg bunu atmır. Bir nəfər deyillər yaşdı. Yaşdı. Belə bir cümlə var ha el arasında deyirlər ağ ah, saqqal. Bəziləri üçün deyirlər ağ ah, saqqal, bəziləri üçün deyirlər saqqalı ağ. Ah. Belə deyirlər. Ağ ah, saqqaldısa, saqqalı qara olsa belə ağ saqqal deyil. Əgər fəsad əhlidisə, ibadəti, itayəti yoxdusa, Deyənlər balı saqqalı ağarıb. Yəni Mısır. elə zahirdə ağarıb saqqalı, yəni ağarmasa idi deməzdilər saqqalı ağarıb. Amma bu saqqalın ağlığı da bir şey deyil. Əsas üzün ağlığıdır. Əsas budur ki, insanın üzü ağ olsun. Dedilər Həzrəti Səlmana, bir nəfər küçədən keçirdi. Dedi Səlman, "Onlar bir şey soruşum səndən." Səlman da elə bildi ki, yaxçı şey soruşacaq da. İndi hər nə. Dedi ki, sorur. Dedə Salman bilmək istəyirəm ordan keçən o üzr istəyirəm sizdən eşidənlərdən. Dedi ordan keçən it var ha, onun quyruğu üstündü yoxsa sənin saqqalın? Təhqir elədi Həzrət Salman. Həzrət Salman heç narahat belə olmadı. Baxdı ona. Dedi əgər bu saqqal əlini tutdu saqqalından. Dedi əgər bu saqqal Sirat körpüsündən məni cənnətə keçirtdi, bu bundan üstündür. Əgər yox, Sirat körpüsündə bu saqqal məni keçirdə bilmədi, yıxıldı. Onun qürurluğu bundan əfsəldir. İnsan istəsə hər bir şeyin içindən bir gözəllik çıxartar. Dillər bir nəfər saqqalı ağ yaxınlaşdı. Dedi ki, nəyini ayıb açasın? O saqqalı ağ dedi. Dedi zinakar bir qadını zinakar bir qadını götürün, gəlin məncənəyin yanına. Onda məncənək açılacaq. Bu Nəmrud da tanıyır axı bu zinadan, zinakarları. Ətrafındadır. Tanıyır bu Nəmrud. Ə, götürdü, gəldi dillər bir zinakar qadını məncənə qatdı. Məncənə qatdı Hz. İbrahim gedir. O məsələn qəzə yan bilir ki, orada bir mətləb də budur ki, gördülər ki bir xanım, artıq xanım yəni. O qədər dünyada qadın var ki, xanım kəlməsi ona yaraşmaz, yarışıdırlar. Xanım odur ki, Hz. Zəhra salamun aleyhəha ifət yonda olan. Hz. Zeynəb ifət yonda olan. Ona deyirlər xanım də. Ə Bəli. Bir xanım deyirlər, kütlələrin içindən çıxdı. Üzi Alova. Düz gəldi Gırdalovun içinə. Onlara göstərdi ki həqiqət heç də sizin dediyiniz kimi deyil. Həqiqət diləsiz şey deyil. Bir cümlə ərzəliyim. Həqiqət elə bir şeydir ki lafsə gəlməz, kəlamə gəlməz. Həqiqət belə deyəndə danışasan. O gəlməz. Biz deyirəm ki, məsələn, indi gecədir. Bir nəfər deyir ki, gündüzdür. Mən deyirəm, mən haqqıyam. İndi gecədir. Biz ancaq belə şeylərdə həqiqəti cümləyə sala bilərik. Ancaq belə şeylərdə. İndi gəl həzrət Zəhra'nın həqiqətini aşkar elə, o cümləyə gəlməz ki. Həqiqət yaşandır. Orda artıq məsələ bu cürdü. Məsələ artıq başqa cürdü. Təsəvvür elə, e, həzrət Zəhra salamullah əleyhə vədəm bir cümlə arz eləyim. Gün deyəsə elə oru həsr olunur da, bəli. Haqqı var da. İnsanların ibadəti iki cürdür. Bir fiqhdir, bir əxlaqdır. Bunu bilsək yaxşıdır. Biri fikri, biri bir fiqh, bir əxlaq. Hüsurə bir-birini tamamlamalıdır, ayrı-ayrı -ayr şey elə deyə. Amma bir də bu cümləni arzə dilim də qalsın dəsimiz. Elə bu cümlə ilə qutarsaq yaxşıdır. Deməli o bundan ibarətdir. Deməli fiqhdə belədir. İsti əzə yerə dəyildisəcə səcdə sayılır. 7 əzə. Yəni əgər 7 əzədən biri yerdə değilsə, normal insanlardır ki, əzələri üstündədir. Allah səbir versin o qazilərimizə ki, məsəl üçün bir ayağı yoxdur, ibadat eləyir, onda 6 əzə olacaq. Yəni məsəl üçün bir qolu yoxdur, onda 6 əsas sayılacaq məsələn. Elə. Allah onlara səbir versin. Allah əzrlərini versin. Amin. Amma oçun normal insandır, bütün bədən əzaları üstündədir. Fiki budur. Əzadan bir yerə dəyməyibsə səcdə sayılmaz. Fiki baxımından batildir. Namaz ibadət batildir. Bəli, 7 əzə yerə dəyidir. Deyirlər ki, alın axırıncı əzadır ki, torpağa dəyməli və birinci əzadır ki, alın torpaqdan qaxmalıdır, sonra obsu əzalar qalxacaq. Bu fikirdir. Bu nəyə aidd? Bizim əzalarımıza aidd. Bu fikr baxımındandır. O qədər də önəmli deyil. Bunu hər bir insan yetdi əzalsın, yerə qoya bilər. O insanlar haqqında biz danışa bilmirik. Ərz etdim ki, həqiqətləri kələmə gəlməz, cümləyə gəlməz ki, onların ruhları səcdə edir. Onların idraki, təfəkkürü, şüuru, hafizəsi, ağlı, qəlbi hamsı bir yerdə səcdə edilir. Yəni Hz. Zəhra salamullah əleyha, yəni yeddi əzalsı yerdə idi bizim kimi, amma başqa əxlaqi baxımından, əxlaqa aid hər nə varsa səcdə deyildi bütün vücudu səcdədə idi. Fikr Bizdə fik formaldır. Fik formaldır. formaldır. Amma əxlaqi olmalıdır insanın bütün əzaları, daxili əzalardan danışıram. Bütün əzaları hamsi təfəkkür başda olmaqla, ağıl qəlb başda olmaqla, bunlar hamsi Bu fikrlə bərabər, bu yeddi əzanla, görsənən əzanla bərabər səcdəyə getməli idi ki, Hz. Zəhra salamun aləyhə belə yaşayıb. İndi istəsək bu xanım haqqında danışaq, danışmağı necə danışmalıyıq? Kəlam kələmə, cümləyə salmalıyıq. Kəlmələri bir-birinin yanına yığmalıyıq ki, həqiqəti çatdıraq, çatdıraq. Bilmərik çünki bu məzmundan anlayışımız yoxdur. İstəyəm, istəyəm ə çalamla çatdırılması şeylər buralıqdı amma həqiqətlər oralıqdı. Elhamdülillah ərəm bin aləmin peyğəmbər və əhl-i beytinə salavat. Allahu salla əleyhi və səlləm. Allah və əhl-i həyəm. Yəni bu mövzu